darıxmayım bir eliyün hösələ indi başlayır ləzzətli mərhələ Kubinkan adını eşidim elə belə Məhəllədə qəmbərliyi görməyib elə Məhəllədə qəmbərliyi görməyib elə Məhəllədə qəmbərliyi görməyib elə Məhəllədə qəmbərliyi görməyib elə Əskər olmasam da canım da qurma Düşmən o peysərliyi görməyib elə Düşmən o peysərliyi görməyib elə Mələdə qəmbərliyi görməyib elə Mələdə qəmbərliyi görməyib elə Rəşad sənlə bir az almayıb Çox dediyin söz yadımda qalmayıb Yuxarınışın şair adını almayıb Yəqin ki rəhbərliyi görməyib ələ Yəqin ki rəhbərliyi görməyib ələ O Allahdır həmşə yox ibar eləyir Bunlar gəlib zülmü də israr eləyir Rəşad mənim sənətimi inkar eləyir Beləsinə dəftərliyi görməyib ələ Beləsinə dəftərliyi görməyib ələ Ələ işmədən yanmaram kənarda Güclü sözüm çoxdur repertuvarda Beləsinə dəftərliyi olsa vüqarda O sinə dəftərliyi olsa da vüqarda Rəşada bərabərliyi görməyib ələ Rəşada bərabərliyi görməyib ələ Mələdə qəmbərliyi görməyib ələ Vüqardu əntər oynadır elə belə Ruska dəftər oynadır elə belə Rəşad uşaqdır zər oynadır elə belə Zakonlu zərgərliyi görməyib ələ Zakonlu zərgərliyi görməyib ələ Son düzündə Rəşad gedib ustaların izində Bugünə zəxridar onun sözündə Özcəyə bənzərliyi görməyib ələ Özcəyə bənzərliyi görməyib ələ Mələdə qəmbərliyi görməyib ələ Yağış yağır bu damçınla balçadı Yenə də büzür ağzımı turş alçadı Rəşad dediyi uzağı çit parçadı Bəzəyini məxmərliyi görməyib ələ Bəzəyini məxmərliyi görməyib ələ Qarı da çəkdirdi bu meydan belə Olmuşam əsin sözə heyran belə Bakıda deyir bax belə borsan belə Döyüş səfərbərliyi görməyib ələ Döyüş səfərbərliyi görməyib ələ Mələdə qəmbərliyi görməyib ələ Dostlarımız da eyleşip yan yana Dostlarımız da eyleşip yan yana Zeyif değil
padişah dağlı sözüziyinə qaşında Xilidarı yazıldı yahtaşında Bir dənə bərbər duqarın başında Zakonlu bərbərliyi görməyib ələ Zakonlu bərbərliyi görməyib ələ Sürahidəndü, sas tökülüb gedər ilahidəndü Gözümüz ey bəzərliyi görməyib ələ Gözümüz ey bəzərliyi görməyib ələ Rəşad sözünə Rəşad rəqibin önsünə dəftər görür Rəşad rəqibi gir görüb əl görür Rəqibini daim sinə dəftər görür Kridarlı ayağımı ləngər görüb Təbimdə ləngərliyi görməyib ələ Təbimdə ləngərliyi görməyib ələ Sərvərliyi görməyib ələ Mən kimi sərvərliyi görməyib ələ Meyxanadan ləzzətdən danışırsan Şirin münasibətdən danışırsan Sən axı hansı sənətdən danışırsan Dilin dilavərliyi görməyib ələ Dilin dilavərliyi görməyib ələ Rəşad söhbət eləyərik sonra Alıq kimi nə özünü saldın tara Sənətmi mən nə cür göstərim kora Təbdəki cəvhərliyi görməyib ələ Təbdəki cəvhərliyi görməyib ələ Hamı səndə gördü, məndən o əntərliyi görməyib ələ Məndən o əntərliyi görməyib ələ Əntərliyi də haramdır, saxla yatda Olmalısan sən belə ehtiyatda Bugünə qədər hələ vüqarda həyatda Bir oğlan kafərliyi görməyib ələ Bir oğlan kafərliyi görməyib ələ Ardadı dövləti varları Tərətin ardadı dövləti varları Bilir onu meyxanı tərəfqarları Mənim kubinkanın xiridarları Sözümdən əzbərliyi görməyib ələ Sözümdən əzbərliyi görməyib ələ Halaldı meydan eləyirsən Rəşad Sən ki vüqarla yeriyirsən Rəşad Hərdən elə incə deyirsən Rəşad Qız belə dilbərliyi görməyib ələ Belə dilbərliyi görməyib ələ Qarın ərdən deməkinə xəbəb var Yarı yolda büdürəməkinə səbəb var Atın bu zür kişinəməkinə səbəb var Tövlədə mehtərliyi görməyib ələ Tövlədə mehtərliyi görməyib ələ Hikmət Əliydən özgə Harda var ki Hikmət Əliydən özgə Ruha yoxdur Zinət Əliydən özgə Yüqar Şahı Həzrət Əliydən özgə Bir şahan o kərliyi görməyib ələ Bir şahan o kərliyi görməyib ələ Yaxşı vərəqlə dünyadaşı Şahım Əli Şiyyə üzüqinin qaşı Odur ağam Məhəmmədin qardaşı Bəşər o bərabərliyi görməyib ələ Bəşər o bərabərliyi görməyib ələ
söz demişik alçımana yüksəlib düşmənin də bağrını oxtak gəlib düşmənin də bağrını oxtak dəlib həyata xeyli sərkərdələr gəlib Fatih Xeybərliyi görməyib elə Fatih Xeybərliyi görməyib elə mənə də qəmbərliyi görməyib elə mənə də qəmbərliyi görməyib elə mənə də qəmbərliyi görməyib elə sağ ol Allah mübarək eləsin nəyini